İyulun 3-də Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycanın əldə etməsi Prezident İlham Əliyevin diplomatik uğurudur. 44 günlük vətən müharibəsində Azərbaycan silahlı qüvvələrin gücü, Ali Baş komandanın iradəsi və liderlik keyfiyyətləri ilə qələbəni necə qazandısa, məsələ diplomatik faziyaya keçdikdən sonra da bu istiqamətdə uğurlu addımların atılması davam edir. Bu eyni zamanda həm də ermənilər mina müharibələrinin və yaxud mina müharibəsinin, mina terrorunun ifşa olunması deməkdir. Çünki biz bu xəritələri əldə edəndən dərhal sonra Qlobal İnformasiya Məkanında müvafiq orqanlar məsələ ilə tanış olarkən onlarda bu informasiya qəbul edilmiş oldu ki, ermənilər 92 mindən çox iki rayon ərazisində mina bastırıblar. Bu hər şeydən öncə biz bilirik ki, sivil vətəndaşlara qarşı yönələn bir addımdır. Növbəti mərhələdə vətəndaşlarımızın öz ata-baba yurtlarında məskunlaşmasına mani olmaq üçün bastırılan minalardır. Ona görə də bu beynəlxalq hüquqdan da müharibə qanunlarından da uyğun gəlmir, qeyri-humanist aksiya kimi səciyyələndirilir və biz buna əslində mina terroru da deyə bilərik. Bu mənada həm də erməni faşizminin bir daha qlobal miqyasda, qlobal informasiya məkanında və diplomatik kuluarlarda ifşa olunması deməkdir. Nəzərə alsaq ki, ermənilərin bastırdıqları çoxsaylı minalar yüz minlərlə məcburi köçkünün işğaldan azad olunan rayonlara qayıtmasına ciddi maniyə yaradır. Müharibədən sonra isə Ermənistanın mina xəritələrini verməməsi səbəbindən 7 ayda 100-dən çox Azərbaycanlı həlak olub və ya yaralanıb. Bu zaman deyə bilərik ki, Azərbaycan prezidentinin Ermənistanın mina xəritələrini verməyə məcbur etmək kimi apardığı məqsədyönlü və prinsipial siyasət öz məntiqi nəticəsini verməkdədir. Bu siyasətin nəticəsi olaraq beynəlxalq təşkilatlar Ermənistanın minalanmış ərazilərin xəritəsini verməsi barədə Azərbaycan tərəfinin haqlı tələblərini, dövlət sərhədinin delimitasiyası ilə bağlı təkliflərini dəstəkləyir. Mina xəritələrinin verilməsi təşəbbüsünə Rusiya da qoşulubsa, deməli hadisənin gedişatı göstərir ki, Ermənistan yersiz inad göstərməyin əbəs olduğunu artıq anlayıb. Bu prosesdə uzaq ölkələrlə bərabər həm də bizim yaxın qonşumuz olan Rusiya fəal iştirak edir. Sonuncu mina xəritələrinin verilməsində biz bu prosesin bir daha şahid olduq və bu prosesin ardıcıl şəkildə deməli icra olunması və həyata keçirilməsi əslində həm də 10 noyabr 2020-ci il üç tərəfli sazişinin yerinə yetirilməsi deməkdir. Baş vermiş sonuncu minaların xəritələrinin əldə olunması hadisəsi də bir də onu göstərir ki, təminatçı ölkə kimi üç tərəfli razılaşmada Rusiya Federasiyası da regionda qarşılıqlı ziddiyyətlərin və yaxud ermənilərin mümkün terror fəaliyyətinin qarşısının alınması üçün prinsipial mövqe nümayiş etdirməyi bacarır. Proseslər göstərir ki, 10 noyabr üç tərəfli bəyanatdan sonra siyasi və diplomatik müstəvidə cərəyan edən hadisələr Ali Baş komandanın diktə etdiyi istiqamətdə gedir və Azərbaycan prezidentinin ortaya qoyduğu qətiyyətli mövqe bu məsələdə öz təsirini göstərir. Qeyd edək ki, azad olunan ərazilərdə aşkarlanan minaların sayı açıqlanıb. Mina Təmizləmə Agentliyindən verilən məlumata görə iyunun 1-dən iyulun 3-ədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 1087, tank əleyhinə 316 mina və 461 partlanmamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Noyabrın 10-undan iyulun 3-ədək isə piyada əleyhinə 8509, tank əleyhinə 3959 mina və 9493 partlanmamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib.